Ağsunun Cəfərli kənd əhalisi getdikcə azalır. Sakinlər kəndi tərk edir. Bunun əsas səbəblərindən biri yolsuzluq problemidir. Uzun illərdir sakinlər aralarında pul toplayaraq yollara çınqıl tökdürüb problemi az da olsa həll ediblər. Lakin bu problemin həllinə kömək etmir. Kənd ərazisi içində vəziyyət çox pisdir, bərpa vəziyyətdədir. Mən sapoqla gəzirəm, ayaqqabı ilə. Gəzmək olmur. 500-dən çox əhalisi olan kəndin sakinlərinə asfalt sözü o qədər yaddır. Bu sözü eşidəndə belə qəribə gəlir, inanmırlar. Çünki kənd yolları indiyə qədər bir dəfə də olsun asfalt görməyib. Xeyli müddətdir ki, sakinlər aralarında pul toplayaraq yollara çınqıldaşları tökdürür. Beləcə özlərinə yol açır, gediş-gəlişi qismən də olsa təmin etməyə çalışırlar. Hal-hazırda bu kənddə 110 dənə ev var. Onun 60-ı köçüb gedib. Yəni burada şəraitin olmaması uzbatından çox adam yaşayışa burada üstünlük vermir. Nə çəkilibsə, nə elənibsə, hamısı kəndin, cəmaatının öz vəsaiti şey hesabına olub. Biraz yağıntı olan kimi hər tərəf gölməçəyə və palçığa dönür. Ən çox əziyyət çəkən isə yaşlılar və uşaqlardır. Mənim nəvələrim məktəbə gedib gələ bilmir. Palçığın içində batıb gedirik. Bələdiyyə sədrini yerində tapa bilmədi. Sonradan məlum oldu ki, səndimə heç bələdiyyə binası da yox imiş. Cəfərinin daxil olduğu Kənduba kənd icra nümayəndəliyinin sədri Möhbət Mədətov məsələyə belə münasibət bildirdi. Əhalinin köməkliyi ilə, cəmaatin köməkliyi ilə olunur. Hər ildə cəmaatin köməkliyi ilə çəkildi bu yolların hamısı. Allah köməkləri olsun, imkanlı şəxslər bizə kömək eləyirlər. Biz bu yolları çınqıllatdırırlar və qredillə də hamarlanır. Havalar yağışlı oldu deyə bu iş dayandırıldı. Havalar imkan verən kimi bu ilki ildə də yenə həmin proses davam etdiriləcək. Doğrudan maraqlıdır. Yolu da sakinlər çəkəndən sonra bu işə cavabdeh qurumlar görəsən nə iş görür? Vahid Fəxri, Finans Fərspace Xəbəri, Axsu.